to survive and I do waking up up. Hər vaxtınız xeyirli olsun əziz izləyicilərimiz. Bugün sizlərə Mərdəkan qəsəbəsi Yeni Qoşaqala restoranının yaxınlığında yerləşən 7 sotun içində yeni inşa edilmiş 2 mərtəbəli bağ evini təqdim etmək istəyirəm. Bağ evi daimi yaşayış olan massivdə yerləşir və il boyunca yaşamaq üçün yararlıdır. Yolu asfalt örtüklüdür. Həyətin giriş hissəsində avtomobil üçün yer, mühafizəçi üçün ev, sanitar qovşağı, həyətin arxa hissəsində isə filtrli hovuz, yay mətbəxi, söhbətgah və geniş terras yerləşir. Evin sahəsi 320 kvadrat metrdir. Birinci mərtəbədə geniş qonaq otağı, mətbəx, sanitar qovşağı, texniki otaq və dolab otağı var. Mətbəx məişət texnikası ilə təchiz edilmişdir. Buzdolabı, paltar yuyan, qab yuyan və soba quraşdırılıb. Həmçinin mətbəxdən həyətə çıxış var. Birinci mərtəbə tam isti döşəməlidir. İkinci mərtəbədə 3 yataq otağı, 3 dolab otağı, 2 sanitar qovşağı və geniş eyvan var. Bağ evi mebel dəstləri ilə təchiz edilmişdir və əşyalarla birlikdə satılır. Hər otaqda kondisioner quraşdırılıb. Evin istilik sistemi kombidir. Dövlət tərəfindən qaz, su və işıq xətləri çəkilib. Əziz izləyicilərimiz, ümid edirəm, bugünkü təqdimatımı bəyənəcəksiniz. Allah-Taala hər birinizə gözəl ev, isti, ocaq nəsib eləsin.